2019-cu ilin yanvar-fevral aylarında Azərbaycanda maşın və avadanlıqların, sayr nəqliyyat vasitələrinin, avtomobil, qoşqu və yarım qoşquların istehsalı sahələrində 34,5 milyon manatlıq məhsul istehsal edilib. Əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə avtomobil, qoşqu və yarım qoşquların istehsalı 3 dəfə, maşın və avadanlıqların istehsalı 80,8% artıb və sayr nəqliyyat vasitələrinin istehsalı isə 4,5% azalıb. Dövr ərzində 288 ədəd traktor, 176 ədəd minik avtomobili istehsal olunub.